Stress birbaşa xərçəng yaratmır, lakin uzun müddətli yüksək stress altında olmaq immun sistemimizin düşməsinə səbəb olur və bu da öz-özlüyündə xərçəngi təşviq eləyə bilər. Stress orqanizmimizə necə təsir eləyir? Uzun müddətli stress altında olduqda bir çox hormonlar, eyni zamanda məsəl üçün kortizol hormonu, bir çox stress hormonları artıqlığı baş verir ki, və bu da immun sistemimizi salır. İmmun sistemimizin düşməsi orqanizmin ətraf mühitə, eyni zamanda bir çox xəstəliklərə qarşı müqavimətini aşağı salır. Stress altında olan insanlar çox vaxt sağlıqsız qidalanırlar. Eyni zamanda müxtəlif zərərli adətlər, siqaret, içki kimi zərərli adətlərdən istifadə etməyə başlayırlar ki, bunlar da orqanizmimizdə müxtəlif dəyişikliklərə səbəb ola bilir. Belə olan halda stresslə necə mübarizə aparmaq? Təbii ki, ehtiyac olarsa bir psixoloji dəstəkdən istifadə etmək, daha çox həmişə deyirəm, ailəmizin, doğmalarımızın, sizi sevənlərin əhatəsində olmaq stresslə ən yaxşı mübarizə metodudur. Özünüzdə müğayət olun, inşallah stressdən uzaq olun.